Dostlar, bu suyu necə dövr elədiyini görürsünüz. Keçən dəfə yoruma bir müəllim yazmışdı ki, nə bilik ki, telefon vibrasiyası qoymamısınız. Ən azından suyu bir dəqiqə əlinizə çəkə bilərsiniz. Yəqin ki, görürsünüz, burada üzərində dayanmır. Yəni bu nə deməkdir? Bunun üzərində siz 15 dəqiqə qalmaqla 5 kilometr qaça bilərsiniz. Bu gördüyünüz vibrasiya səs sayəsində, həmçinin bu ayaq altına toxunaraq 360 nöqtəyə təsir göstərir. Bunun da sayəsində bütün orqanlara qan dövranı bərpa olunur. Xronik ağrılar, prostat, babasir, bel oynaq ağrılarında çox yaxşı köməklik göstərir. Qaraciyər pilləməsini aradan qaldırır. Çünki daima sizdə maddənin mübadiləsini sürətləndirməyə faydalıdır. Əlavə olaraq, əgər siz oturaq həyat yaşayırsınızsa, bu da hərəkətsizlik bilirsiniz, insanlarda bir çox xəstəlikləri gətirib çıxarda bilər. Daima bu aparatın üzərində qalmaqla çox rahat istifadə edə bilərsiniz. Bütün ailə üzvləriniz ən azı 20-30 il rahatlıqla istifadə edə biləcəyiniz bir aparatdır. Bu aparat kimin evində varsa, həkimə yolu düşməyəcək, çünki həkim özü onun evində olacaq. Hal-hazırda Getz aparatına xüsusi endirim var. Dəfələrlə beynəlxalq standartlara layiq görülüb. Gördüyünüz kimi bu aparatın ümumiyyətlə ayarlamaq olur. Buradan daha sürət rejim, orta rejimə qoya bilərsiniz. Həmçinin burada dəqiqələr var ki, probleminizə uyğun olaraq seanslar şəkildə istifadə etmək mümkündür. Detallı məlumat üçün bizimlə əlaqə saxlayın. Xüsusi endirim var hal-hazırda.